Deməli, qardaşlar, aldığımız Elantra ödənişlərini elədik. İki də açarı var gördüyünüz kimi. 2022-ci ildir, 1.6 motor hybriddir. Göndəririk birbaşa porta. Dünən almışdıq, bu günlərdə Allahın izni ilə ödənişlərini elədik, çıxardırıq, göndəririk porta. 14-15 gündən sonra müştəri avtomobilin Meyvəli gömrük terminalında təhvil alacaq. Yox qardaşlar, maşını yüklədik evakuatora. Allahın izni ilə gedir birbaşa hara porta. İki dənə stopdur. Bağajda düzələcək qardaşlar, stopunu da aldıq, qoyduq maşının bağacına. Bunda da ki zədə yoxdur. Qoyduq bağaca, gedir Allahın izni ilə Bakıya. 2022-ci ildir, 1K-da 22-dir. Gömrükdə də endirimə düşür qardaşlar, bax bu maşın. Zolaq tanımasına qədər var, bu da 1K-sı. Belə maraqlı maşından kimə lazımdırsa, birbaşa hara Leon Motorsa müraciət eləyin.